Ermənistan və Azərbaycanın sərhəd delimitasiya və demarkasiya komissiyaları Noyabrın 30-da iki ölkənin dövlət sərhədində görüşməyə planlaşdırır. Ermənistanın Xarici İşlər Nazirliyi Noyabrın 23-də yaydığı məlumatda görüş barədə ilkin razılaşma əldə olunduğunu bildirib. Azərbaycanın Xarici İşlər Nazirliyi Ermənistanı Noyabrın 21-də qarşılıqlı məqbul məkanda birbaşa danışıqları çağırmışdı. Yerivan buna cavabında bildirmişdi ki, Bakı ilə danışıqları yenidən aparmağa hazırdır. Cavabda ən yüksək səviyyədə birbaşa danışıqlar məsələsinə toxunulmamışdı. Sərhəd komissiyalarına Azərbaycan və Ermənistanın baş nazir müavinləri Şahin Mustafa və Məhər Qırqaryan başçılıq edirlər. Komissiyaların ilk görüşü 2022-ci ilin mayında, ikinci görüşsə bu ilin iyulunda keçirilib. Noyabrın 22-də Ermənistanın baş naziri Nikol Paşinyanın parlamentdəki müttəfiqi Azadlıq Radiosunun Erməni xidmətinə danışıqlarla bağlı açıqlama verib. O deyib ki, rəsmi Yerivan iki ölkənin liderləri səviyyəsində Avropa İttifaqı Şurasının prezidenti Şarl Milşelin vasitəçiliyi ilə danışıqlara meyllidir. Hökumət yönlü mürkü müqabilət fraksiyasını təmsil edən Sarkis Xanđanyanın sözlərinə görə, belə danışıqlar Ermənistan-Azərbaycan əlaqələrinin normallaşmasının əsas prinsiplərinə əsaslanmalıdır. Bu prinsiplərə ərazi bütövlüyü, sərhədlərin 1990-cı Birinci ilə Almatı bəyannaməsinə əsasında qarşılıqlı tanınması və dövlətlərin öz ərazilərindən keçən nəqliyyat əlaqələri üzərində suveren yurisdiksiyası daxildir. Azərbaycanla Ermənistan arasında konflikt 30 ildən çoxdur ki, davam edir. Bakı həm 44 günlük müharibə, həm də sentyabrın 19-da keçirilən tədbirlərindən sonra ərazi bütövlüyünü tam bərpa etsə də, tərəflər arasında hələ də sülh müqaviləsi imzalanmayıb. Yerevan Bakının Qarabağdakı addımlarını etnik təmizləmə və təcavüz adlandırır. Bakı isə bu ittihamları rədd edir. İki ölkə nümayəndələri arasında keçirilməsi planlaşdırılan son bir neçə görüş baş tutmuyor.